Aprelin 4-də Beyləqan rayonundan olan çağırışları müddətli həqiqi hərbi xidmətə yola salma mərasimi keçirib. Mərasimdə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin əməkdaşları, ictimaiyyət nümayəndələri, Qarabağ müharibəsi veteranları, çağırışçılar və onların valideynləri iştirak ediblər. Tədbir Azərbaycanın dövlət himninin səsləndirilməsi ilə başlayıb, daha sonra ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsinin rəisi Elsafa Məmmədov hərbi xidmətə yola düşən gənclərə qalib əskər kimi doğmalarının yanına qayıtmağı arzulayıb. Digər natiqlər də çıxış edərək vətəni qorumaq kimi müqəddəs bir vəzifəni icra edəcək gəncləri təbrik edərək çağırışçıların hərbi xidmət zamanı nizam-intizamlı olmalarının, verilən əmr və tapşırıqların vaxtında yerinə yetirilməsinin vacibliyini bildirib. Daha sonra çıxış edən müharibə veteranları, çağırışçılar və onların valideynləri gənclərə hərbi xidmətdən müvəffəqiyyətlər arzulayıblar. Tədbirin bədii hissəsində Beyləqan rayonunun öz fəaliyyət kollektivləri konsert proqramı ilə çıxış ediblər. Sonra gənclər Azərbaycan bayrağının altından keçərək onlar üçün ayrılmış xüsusi avtobuslarla hərbi hissələrə yola salınıblar. Cavir Məmmədov, Şamxan Cəlloğlu, Səs TV, Beyləqan.